Laçın rayonu Azərbaycan Respublikasının cənub qərbində dağlıq ərazisində yerləşir. Dünyada ən nadir ağac sayılan qırmızı dəmir ağac meşələri, çoxlu mineral suları, cibə, qızıl, dəmir, həddindən çox dərman bitkiləri var. 1992-ci il xalqımızın tarixinə ən ağır itki kimi daxil olan Laçın şəhəri 28 illik həsrətdən sonra 2020-ci il dekabrın 1-i güclü ordumuz tərəfindən işğaldan azad edildi. İndi işğaldan azad edilən Laçın rayonunda üç rəli bayrağımız dalğalanır. Laçın, sən azadsan. Yaşasın müqəddəs ordumuz.